Gəlin testlərdə sizi çaşdıran həmin o sözlərin təhlilinə baxaq. Sevda sözü yalnız sadədir, kök və şəkilçiyə ayrılmaz. Sevinç sözünün kökü isə sevinmək feilidir. Sevin feilindən sevinç ismi yaranır. Əgər siz bunu sev üstə gəlmək, inc şəkilçisi deyə götürürsünüzsə, səhvdir tamamilə. Sevgili sözünün kökü sev feilindən sevgi ismi, sevgili, sevgi ismindən də sevgili ismi yaranır. Sevinmək sözü yenə də sözün kökü sevinmək feilidir. Mək məstər şəkilçisidir və qrammatik şəkilçidir. Sevimli sözünün kökü isə yenə sev feili, üstə gəlmək, imli şəkilçisi, yəni sifət düzəldən şəkilçidir. Sevimsiz sözünün də kökü sev feili, üstə gəlmək, imsiz, sifət düzəldən şəkilçidir. Yəni bu şəkilçilər antonim şəkilçilərdir. Antonim şəkilçilər. Yəni bu sözlərin qarşınıza çıxanda diqqətli olun.